Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn innehu hayrun nasirin ve mu'in ve sallallahu ala rasulih el emin ve alihil meyamin ve la'na ala a'daihi ma'da'illah ve munkiri fezailihi ecmaîn. Min el an ila yevmiddin. Amma ba'd, rabbi şrah li sadri ve yessir li emri. وَحْلُلْ عُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي بِحَقِّ الزَّهْرَى وَأَبِيهَا وَبَعْلِهَا وَبَنِيهَا وَسِرِّ الْمُسْتَوْدَعِ فِيهَا اللهم صل على محمد وآل محمد. Mübarək Hazreti Zeynəb Salamullahi Aleyhanın Mevlud günü bütün dünya müsəlmanlarına daha da bərəkətli olsun. Bütün dünya müsəlmanlarına Allah müteal Hazreti Zeynəbin ehtiramına xatir öz dinlərinin, məzhəblərinin, məktəblərinin həqiqətini başa düşməyi lütf eləsin və o məktəbin tələblərinə uyğun və ona müvafiq həyat yaşamağı bütün dünya müsəlmanlarına lütf eləsin inşallah. Həzrət Zeynəb Salamullah Aleyhanın barəsində tarixi çox danışılır və Həzrət Zeynəbin tarixində yetərincə danışılacaq sözlər var və illər keçdikdə Həzrət Zeynəbin tarixindən danışmaqla Həzrət Zeynəbin həqiqət aradan getməz və həqiqəti bitməz, sona yetməz. Çünki bu şəxsiyyətlər özlərin mülhəqq eliyiblər, özlərin qoşublar ilahi bir tükənməz dəryaya. Oradan hər nə qədər pay götürsə insanlar, o dəryadan heç bir azlıq görsənməz. Nəinki Həzrəti Zeynəb və digər Əhl-i Beyt əleyhimussalamın məktəbində sabit qədəm qalan insanların tarixi bu cürdür. Onlar elə bir tükənməz dəryaya qoşulublar. O dərya insanların bütün ehtiyacların ödəmə qabiliyyətinə malikdir. Həm insanların ahirət səadətin ödəmə qabiliyyətinə malikdir. Həm o dərya ilə müxalif olanlar batmağa və məğlub olmağa məhkumdurlar. Bu elə bir dəryadır ki, burdan insanlar həm xoşbəxt ola bilərlər, həm bədbəxt ola bilərlər. Xoşbəxt ola bilərlər, əgər bu dəryaya uyğun davransalar və ona məhəbbət görsətsələr, bədbəxt ola bilərlər, bu dərya ilə müxalifət görsətsələr, bu dəryadan özlərin böyük görsələr və özlərin öndə görsələr. Həzrət Zeynəb Salamullah Aleyhanın adı gələndə ağla gələn ilk şey Kərbəla hadisəsi olur və Həzrət Zeynəb barəsində deyilən tarix Həzrət Zeynəbin Aşura məktəbində olan göstəriciliyi, Aşura məktəbinə olan vəfalılığı görsənir. Eləyə bilərik Həzrəti Zeynəbin Aşura məktəbində olan şücaətinin hardan ələ gəlməsin bəhs eləyək və eləyə bilərik Həzrəti Zeynəbin barəsində bu illərdə danışılan bu qədər böyük sözlər Peyğəmbər və Ali Peyğəmbərin məhəbbətin qazanmış bir xanımın bu həddə çatma səbəbi nə idi? Onun barəsində danışaq. Görəsən, aya bu Həzrəti Zeynəb kim idi? Və bu Həzrəti Zeynəbin barəsindəki imamlar, məsumlar Həzrəti Zeynəb üçün gözyaşı töküblər. Həzrəti Peyğəmbər barəsində Həzrəti Zeynəbin fəzilətinə söz deyib. Aya bu xanımın nə səbəb olub görəsən bu həddə çatmağı, bu fəzilətə yetişməyi? Tarixdə bütün insanların, baxsın əgər bir çox insanların cəhdinə və çalışmağına, çox əziyyət çəkmələrinə sonda görürsən o qədər bəhrə verməyib, o qədər dərdə dəyməyib. Əksinə, tarixə lənətlə, nifrətlə düşüblər, tarixə nifrət və tənəffürlə düşüblər. Tarixdə insanlar zaman ötdükcə onların xəyanətin ispat eləyib, tarixi məlumatlara əsasən onların kimliyin daha yaxından tanıyıb. Bunlar insanların illərdə çəkdiyi zəhmətə bağlı olan məsələlərdən yəni ibarət deyil. İnsanların sabit qədəm qalma səbəblərindən biri də insanların itaətində möhkəm dayanma amilidir. Həzrəti Zeynəbin Zeynəb olmasına səbəb olan böyük amil onun Peyğəmbər və Ali Peyğəmbər məktəbində itaətinin kamilliyidir. Həzrəti Zeynəbi bu həddə çatdırmışdı. Və Həzrəti Zeynəb məktəbinin özü bütün dünya insanlarına, bütün bəşəriyyətin özünə böyük bir nümunədir. Baxın, bütün dünya bugün Həzrəti Zeynəbin məktəbi ilə mübarizə aparır. Çünki Həzrəti Zeynəb bir məktəb qoyub, bir irsi qoyub, hər kim o məktəbdən bir pay götürsə, hər kim o məktəbdən bir cam su içsə, hər kim o məktəbdən bir zərrə qidalana bilsə, İnsan dünyada böyük müvəffəqiyyətlər aşacaq, insan dünyada böyük işlərdə fatih olacaq, insan dünya və ahirətin fatihi olacaq, insan
Saadet ve hoşbaxtçılık kapılarına her taraftan daxil olabilecek. Hazreti Zeynep'in özünden qabaq gerek bunu büyüden məktəb insanlar için düz tanınsın. Bu Hazreti Zeynep kimin kapısında büyümüştü? Ve hansı məktəb bu xanımı bu cür yetiştirip boya başa çatdırmışdı? Elbette bu Paç Peygamber ailəsinin elinin bəhrəsiydi. Verdiği, zähmet çektiği bağın bəhrəsiydi, meyvəsiydi Hazreti Zeynep salamullahi aleyha. Biz eləyə bilərik deyə Hazreti Zeynep'in tərbiyəsində ən mühüm amillərdən biri vəhyin məktəbidir. Hazreti Zeynep'in tərbiyəsində ən əsas amillərdən biri ilahi xəbərdir, ilahi vəhyidir. Ki Hazreti Peygamber Hazreti Zeynep'in tərbiyəsində xüsusi rol oynayan bir şəxsiyyətdir. Bir kəs ki onun tərbiyəsində vəhyin rolu var, bir kəs ki onun tərbiyəsində ilahi peykin, xəbərin rolu var, o şəxsin kimliyi elbette ki Hazreti Zeynep olmalıdır, Hazreti Zeynep kimi böyüməlidir. Tarixdə bu şücaəti göstərən insan hayatın tamamı Qur'anla Qur'an bir xanım olmalıdır. Bu şəxsiyyət gərək mütləq Hazreti Zeynep'in tarixi bu cür görsənməliydi. Kərbəla hadisəsində göstərdiyi şücaət mütləq baş verməliydi. Çün hayatın Allah'ın məktəbi ilə Qur'an, ilahi vəhy ilə, evin və ailəsin, mühütün, eyni rəngə, ilahi rəngə boyayan bir şəxsiyyət, axır aqibətdə əlbəttə bu şücaət bu xanımdan görsənməliydi. Əlbəttə bu şücaət bu xanım tərəfindən insanlara nümayiş olunmalıydı. Bu cəhətdən Hazreti Zeynəbin kimliyin tanımaq üçün gərək onun dayandığı qapıya baxasan. Bugün bütün dünya insanları istəsələr doğrudan özlərinin öz tutduqları yolda sabit yolcusudurlar. Sabit yolun yolcularıdırlar, yoxsa əhli xəyanətdirlər. Onlar baxmasınlar nə qədər Allahın məktəbində zəhmət çəkiblər. Onlar baxsınlar çəkdikləri zəhmətdə nə qədəri itaətdə olub. Hansı həddə qədər itaət ediblər. Mümkündür tarixin keçən insanları kimi bu zamanda da bir çox insanlar zahirən bir çox zəhmətlər çəkələr. Din adı altında, din üçün, məktəb üçün, məzhəb üçün. Amma itaətsiz bir addım atalar. Əgər bu addımlar insanlardan baş versə, insanların çəkdiyi zəhmət heç dərdə dəyməyəcək. Amma insanlar az bir zəhmət də çəksələr, amma itaətlə, rəhbəriyyətə itaətlə, məsumların həyatına bağlılıqla bu addımları atsa, mütləq müvəffəq və müəyyəd olacaq. Bütün dünya Hazreti Zeynep məktəbi ilə, Hazreti Peyğəmbər və Ali Peyğəmbər məktəbi ilə mübarizə aparmaqda əl-ələ verir. Bütün dünya səbəb bundan ibarətdir. Əgər müsəlmanın doğrudan vahid bir məktəbdən qidalanma yolun kəssələr, o insanların bütün ibadət və itaətləri düşmən üçün heç bir zərəri olmayacaq. Əksinə düşmən bunlara qapı açacaq, düşmən bunlara icazət verəcək. Düşmən o ibadət və itaətkardan çəkinir ki, onlar vahid bir nöqtədən qidalanırlar. Onlar vahid bir mənbəydən məktəbin əsli mətləblərin ələ gətirirlər. Yəni, sağlam bir məktəbə itaət ediblər. Hazreti Zeynep məktəbi, yəni sağlam itaətin göstəricisi. Hazreti Zeynep məktəbi, yəni kamil itaət nümunəsi. Bir nəfər istəsə dünyada xoşbəxt ola gərək Hazreti Zeynep'in məktəbinə baxa. O məktəbin ki, əslində, kökündə, əsli, saf və təmiz, heç nəyə bulaşmadan, heç bir irad olmadan, heç bir nöqsana yol verilmədən, heç bir qəbahətə yol verilmədən, bir itaətə bağlılıqdan ibarətdir. Hazreti Zeynep məktəbi insanlara itaət yolunu öyrədib ki, insanlar məsumların qapısında nə qədər itaət eləsələr, İnsanlar məsumların yollarında nə qədər itaət eləsələr, bir o qədər müvəffəq olub, xoşbəxt olacaqlar. İnsanların haqqı var Həzrəti Zeynəbdən danışa, amma əgər itaət yolundadırlarsa bunların haqqları və hüquqları var. İnsanlar ki, itaətdən xaric Həzrəti Zeynəb şücaətindən danışsalar, heç bir dərdə dəyməz, bu Həzrəti Zeynəb məktəbinə xəyanətdir. Həzrəti Zeynəb məktəbində müvəffəq olmaq gərək Hazreti Zeynep kimi bu qapıya sadiq olasan, bu qapının sadiq nökərlərindən, sadiq xadimlərindən olasan. Baxın, Küfənin cəmatı Əmir Əl-Müminin əlindən çörək yemişdilər. Hazreti Zeynep'in maddi və mənəvi qapısından qidalanmışdılar. Amma bir həddə gəldi ki,
O küfənin cəmahatına xidmət eləyən Həzrəti Zeynəb o küfədə qolları bağlı gəzirdi. Bu insanlar ki, sədaqətdən dönən insanlar idi. Onlar da Həzrəti Zeynəbə bir həddə qədər bağlı olmuşdular. Amma bir həddən sonra sədaqətləri aradan getmişdi üçün itaətlərin ki əldən vermişdilər. Həzrəti Zeynəbə dostluğun görsədən küfə cəmahatı düşmənçiliyin izhar eləyirdi. Düşmənçiliyin iqrar eləyirdi. Bütün zamanlarda bütün insan haləti bu cürdü. Əgər sədaqətdən ayrılsa insan, əgər itaətdən ayrılsa insan, bugün Həzrəti Zeynəb yolcusu kimi görsənsə də, amma mütləq bir gün Həzrəti Zeynəb məktəbinin müxalifətində duracaq. Həzrəti Zeynəb məktəbinin əleyhinə duracaq. Baxın, rivayətlərdə küfə cəmatının qınanmağı da var, təriflənməyi də var. İmam Sadiq əleyhissalam buyurur, Əl-Kufətü rovzatun min riyazil cənnə. Küfə behişt bağlarından bir bağdır. Yəni, behişdən bir bağdır. Bu cür əzəmətli bir yerdir. Bəzi rivayətlərdə məsumlar küfəni bu qədər qınıyırlar. Vəfasızlıq, sədaqətsizlik, itaətsizlik göstərisi kimi göstərirlər. Bunlar buna xatir idi ki, küfənin behişt bağlarından bir bağ olmağı bu idi ki, onlar Əhl-i Beytə hamıdan çox məhəbbətin göstərirdilər. İnsanların az bir hissəsi. Amma digər bir hissəsi isə buna xatir qınanır. Buna xatir məzəmmət olunur. Buna xatir tənəffürə layiqdilər. Onlar məsumların itaətindən çıxdılar. Həzrəti Zeynəb məktəbi, yəni Əhl-i Beyt məktəbində insanların kimliyinin göstərmək üçün gərək insanlar Həzrəti Zeynəb məktəbinə baş vuralar. Əgər Həzrəti Zeynəb məktəbində insanlar özlərinə yer ala bilsələr, hansı həddə özlərinə yer alsalar, bir o qədər, bir o həddə də bir o qədər də Əhl-i Beytin məktəbində olacaqlar. Bugün Peyğəmbər və Ali Peyğəmbər məktəbinin Həzrəti Zeynəb məktəbindən dərs alan, su içən insanlara ehtiyacı var. Əlbəttə, İslamın, Allahın qanunlarının heç kimə ehtiyacı yoxdur. İnsanların onlara ehtiyacı var. Amma bir mənada bugün insanların özlərinin öz dininə xatir, öz Peyğəmbər məktəblərin qorumaq üçün, öz məktəblərin və məzhəblərin qorumaq üçün bu cəhətdən deyirəm ki, Həzrəti Peyğəmbər məktəbində insanlar gərək Həzrəti Zeynəbin qapısından dərs alalar. Əgər almasalar, heç bir dərdə dəyməyəcək. Elə necə bugünkü dünya hər tərəfdən Həzrəti Peyğəmbər məktəbinə müxalifdirsə, o müxalifçilərin yolçuları olacaq. Və özləri bəzən insanlar bilmədən dinlərini inkar eləyirlər. İnsanlar bəzən bir həddə çatırlar, Peyğəmbər məktəbi deyə-deyə, amma Peyğəmbər məktəbin tanıdan insanlardan ayrılmaqla onlar Peyğəmbər məktəbinə düşmən olublar. Necə Həzrəti Zeynəb məktəbindən, Həzrəti İmam Hüseyn əleyhissalamın qoyduğu yoldan, Həzrəti Əmir Əl-Müminin Əliyinin qoyduğu yoldan, İmam Həsənin insanlara öyrətdiyi təlim və tədrisdən ayrı düşən insanlar Peyğəmbər məktəbinə sevgidən dən vursalar da heç bir dərdə dəyməyəcək. Bunlar əslində elə Peyğəmbər məktəbinin əleyhinə çalışan insanlardılar. Bunlar Peyğəmbər məktəbinin müxalifət cəfəsində duran insanlardılar. Əgər insanlar Həzrəti Zeynəbin həyatına baxıb, onun kimliyi barəsində istəsələr həqiqəti ələ gətirələr. İlk həqiqət budur ki, Həzrəti Zeynəbin gərək itaətindən dərs alalar ki, Peyğəmbər və Ali Peyğəmbərin məktəbində, yəni ilahinin məktəbində sabit qədəm olsunlar. Həzrəti Zeynəbin Allahın Həzrəti Zeynəb əli ilə bizə verdiyi bəxşişin, dünya və axirətin səadəti, xoşbəxtçiliyi budur ki, Həzrəti Zeynəb bizə ilahi məktəbdə necə dayanmağın yolunu öyrədib. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.